Salam əziz şagirdlər və abituriyentlər. Artıq biz 4-cü sualımıza baxırıq. Mən bizə bu sualda soruşur ki, bizdən soruşulur ki, düzgün ardıcıllığı müəyyən edin. Düzgün ardıcıllığı sualımızın altına xətt çəkər, bizdən nə soruşulur? Ardıcıllıq nədir dostlar? Aşağıda gördüyünüz kimi 3 dənə cümlə verilib. Yuxarıda isə ardıcıllığı göstərir. Feildən düzələn sifət, feili sifət, adlardan düzələn sifət. Demək biz bu aşağıdakı cümlələri elə düzməliyik ki, birinci feildən düzələn sifət gəlməlidir, sonra feili sifət olmalıdır, sonra isə adlardan düzələn sifət olmalıdır. Gəlin cümlələrimizə bir-bir baxaq. İstedadlıları mükafatlandırmaq lazımdır. Mən dostlar, burada istedadlıları sözünə baxaq. Sözün başlanış forması istedadlı. Bu söz sifətdir. Sözün kökü istedadlı. Lülülülü isə sifət düzəldən şəkildir. İsimdən sifət düzəldir. Burada sifət isimləşib. Larlər şəkildikisi və ı təsirli hal şəkildikisi qəbul edir. Kimi mükafatlandırmaq lazımdır? İstedadlıları. Deməli dostlar, istedadlılar sifəti, istedadlı sifəti addan düzələn sifətdir. Biri biz yazacağıq bura, axırıncıya. Bura bir yazırıq. Deməli, axırda bir gəlməlidir. Elə buradan baxanda artıq ən axırdan bir gəlməliyə baxanda biz variantı artıq təxmin tapmış oluruq. Ancaq yenə davam eləyək. Qanmayan qanandan zövq ala bilməz. Burada dostlar, qanmayan feili sifətdir. Sözün kökü qanmaqdır. Mamə inkar şəkildikisidir. Y bitişdirici samitdir. An-ən isə feili sifət şəkildikisidir. Biz bunu dostlar, feili sifətdən, feildən üzərən sifəti necə bilirik? Feili sifətdə feilə aid xüsusiyyətlər olduğuna görə biz feili sifətin inkar formasını düzəldə bilərik. Qanan, qanmayan. İndi burada qanmayandır, inkar forması. Deməli, bu təbii ki, feili sifət olacaq. Və burada qanan sözü var. Eyni sözün təsdiq forması. Yenə sözün kökü qanmaqdır. An-ən feili sifət, dandən isə çıxışlıq aşəkliksi. Qanmayan, qanan. Həm təsdiq, həm inkar vəziyyəti var. Deməli, bu olacaq feili sifət. İkini yazırıq biz. Feili sifətə. Küsəyənləri heç kimi xoşlamır. Dostlar, sözün kökü küsməkdir. Ağan, əyən, burada leksik şəkilikidir. Feildən sifət düzəldir. Larlər, yenə cəmi şəkilikisidir. İ isə təsirli yalı. Küsəyənlər, buradakı i leksik deyil, dostlar, qramatikdir. Biz feildən düzələn sifətlərlə feili sifətləri necə ayırdıq, dostlar? Dedik ki, feili sifətlərin inkar forması var. Qanan, qanmayan. Amma feildən düzələn sifətlər artıq sifət olduğuna görə orada feilin heç bir xüsusiyyətini daşımayacaq. Yəni, feilə aid xüsusiyyət daşımayacaq. Küsəyənləri küsməəyənlər. Məsələn, küsməəyənlər deyə bilməli. Küsəyən, küsməəyən formasına gətirə bilməli. Ona görə də burada bizim şəkilçimiz ağan əyəndir. Küsə sözü yoxdur, küsə. Sözün kökü küsdür. Ağan əyən isə feildən sifət düzəldən şəkilçidir. Deməli dostlar, üçüncü sözdə küsəyən sözü olacaq feildən düzəldən sifət. Üçü də yazırıq biz birinciyə. Mən əvvəla 3 gəlir, sonra 2, sonra 1. 3, 2, 1 dostlar nə olacaq? Cavabımız olacaq C variantı.